Kadınlara ne olur Baykoş Bedem Hanım? Kurban olum size. Bunlar erden öter ölürler mi? İşte geri yanlarda kişi olsun bunları. Ben anlamıyorum bunları. Ay evlat sevgisi arda kaldı. Ben aile değerleri, aile değerlerimiz arda kaldı. Xeyr hanım, heç kim kişiden ölmür. Bu bir. Ben ne indiriz o kişini? Bak, heç kim bilmedi, heç kim bilmedi. Mənim belki başım tök başı kimi bir şey olub. Mənim başıma kimse ne deyib, o mənim beynime girib. Ay, xanım, heç kim kişiden ölmür. Tök başı olan adam bıçak suya getirir. Başa düşmü yani, mənim üstüne çok gelme. Tök başı olan adam heç kim bilmiyor ki. Aile qurur. Heç kim bilmiyor ki, sabah onun başına ne iş gelebilir. Sən bilmezsin. Düz deyirsiniz. Sən heç bir vaxtı demedin, mənim hayatı təmiz qadınım. Südabə hanım. Heç kim bilə bilməz. Mən benim o sözü mənə demin, xahiş edirəm. Mən o sözü demin, heç kəsin ixtiyarı yoxdur. O sözü mənə desin. Mənim alnım, üzüm açıq olmasa, mənim söz deməyə haqqım olmasa, mən burada durmaram. Bilirsiniz niyə? Bilirsiniz. Əylə aile dəyərlərinizi qoruyun. Ailemizi. Özünüzə hörmət edin. Manyakar askermişim. Ailenize hörmət edin. Manyakar askermişim. Ayıp. Xeyr, benim üstüme gelmedi. Ayıptır. Oturun. Südabe hanım. Südabe hanım. Şüphe edilmez. Yok, Südabe hanım. Sen elebilmezsin. Mən şüphe edirəm. Sen elediğin elebilirsin. Mən şüphe edirəm. Xeyr. Eğer dört evlad olub, er ol ola, bu vəziyyətdə lavaş pişirə pişirə, qeyri-rəsmi dünyaya uşaq gətirən qadına, bəli, mən şüphe edirəm.